Salam bir daha, hörmətli tamaşaçılar. İşgüzar səhər efirdədir və bir neçə mövzunun müzakirəsi olacaq təxminən bir saat ərzində. Qısa olaraq sizə təqdim etmək istəyərdik. Hal-hazırda dünyada iqtisadi modellər uğrunda bir mübarizə gedir və 20-ci, 21-ci əsrin iqtisadi modeli arasında hansı fərqlər mövcuddur və ölkəmizin bir iqtisadi modelinə də yəqin ki, nəzər yetirəcəyik. Azərbaycanın tətbiq etdiyi iqtisadi modeldə hansı dəyişikliyə ehtiyac var? Bu mövzu ətrafında da əlbəttə ki, müzakirəmiz olacaq. Və eyni zamanda qiymət artımı, inflyasiya ilə necə mübarizə aparmalıyıq? Bununla bağlı hansı yeni strategiyaların tətbiq edilməsi vacibdir? Bu da müzakirə mövzumuz olacaq. Anonsları diqqətinizə çatdırdıq. İndi isə bəzi yeni xəbərlər var. Onları təqdim eləmək istəyirik. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizovun bəzi açıqlamaları var. Qeyd edilib ki, bütün sahələrdə olduğu kimi nəqliyyat sahəsində də islahatlar aparılır və təbii ki, bunun üçün vaxt lazımdır. Həmçinin vurğulayıb ki, yeni qərar qəbul olunub. Bugün Nazirlər Kabinetində yeni əsasnamə hazırlanır, vəzifə bölgüsü aparılır. Yəqin ki, müxtəlif strukturlar arasında vəzifə bölgüsü olacaq. Polis, Bakı Şəhər İcra Hakimiyyəti deyə açıqlama verib. Eldar Əzizov həmçinin vurğulayıb ki, Bakı Nəqliyyat Agentliyi də artıq yeni formada fəaliyyətə başlayacaq. Hər halda əsasnamə hazır olandan sonra ictimaiyyətə təqdim olunacaq və islahatlar dövrüdür və təbii ki, bu da təbii bir haldır deyə Eldar Əzizovun açıqlamasında belə vurğulanıb. Və Eldar Əzizovdan digər bir maraqlı bizim üçün, bizi narahat edən bir məsələyə bağlı açıqlama var. Əsasnamə hazır olduqdan sonra həm də parking ilə bağlı, eyni zamanda digər sahələrlə bağlı da səyahət bölgələri müəyyən olunacaq. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov belə deyib. Və Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar'dan da bir açıqlama gəlib. Qeyd edilib ki, qayıdışlardan sonra Türkiyədə qaçqın sayı 3 milyon 700 minə düşüb və onun sözlərinə görə qaçqınların BMT meyarlarına uyğun formada etibarlı, könüllü və hörmətli şəkildə qayıdışları üçün lazımi şəraitin yaradılması istiqamətində hər cür tədbirlər görülür. Həmçinin vurğulayıb ki, biz tariximizə, keçmişimizə, əcdadlarımıza yaraşacaq şəkildə lazım olanları elədik. Etməyə də davam edirik. Bizim etdiyimizi heç kim edə bilməyib deyə Hulusi Akar'ın açıqlamasında vurğulanır. Bir sözlə, Türkiyədə qaçqın sayı azalıb və 3 milyon 700 minə düşüb deyə Hulusi Akar öz açıqlamasında vurğulayıb. Və istərdik ki, dünyada neft bazarlarını qısa olaraq nəzər yetirək, daha doğrusu qiymətlərə yer gəlmişkən, ötən həftə neftimizin qiymətində kifayət qədər artımlar müşahidə olunurdu. Hətta 120 dollara kimi bahalaşmanı da biz gördük. Amma son hərraclarda Azərlayt markasının hər barəl üzrə qiymət enişi qeydə alınıb və ötən hərraclarda təxminən 7,5 dollar ucuzlaşıb neftimiz. Və bu isə 6,3% azalma deməkdir. Hal-hazırda 111 dollar 55 sentə təklif olunur. Dünya bazarlarında digər markalarına olan neftin qiymətində də azalma var. Brent 102 dollara satılır, WTI isə təxminən 100, o da 102 dollar civarında. Və sosial şəbəkələrdə nəbatət bağının vəziyyəti ilə bağlı xoşa gəlməyən görüntülər paylaşılmışdı. Kifayət qədər müzakirəyə səbəb olmuşdu. Ondan sonra isə artıq qərar verildi ki, maliyyə ayrılır və bərpa işləri aparılacaq. Elə bununla bağlı Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov da açıqlama verib. Qeyd edilib ki, Prezident İlham Əliyev və Mehriban xanım Əliyevanın tapşırığına əsasən mərkəzi nəbatət bağı ilə bağlı yeni layihə hazırlanır və bu xaricdən gələn mütəxəssislərin iştirakı ilə hazırlanan unikal bir layihə olacaq deyə Eldar Əzizov qeyd edib. Parkın ərazisi 46 hektardan ibarətdir. Bu layihəni tamamlamaq üçün vaxt tələb olunur deyə açıqlanıb. Həmçinin vurğulanıb ki, layihə üzərində iş tamamlanır. Tam hazırlandıqdan sonra ictimaiyyətə təqdim olunacaq. Bir sözlə, nəbatət bağı yenidən bərpa ediləcək və açıqlamaya etibar etsək, vurğulanır ki, unikal bir layihə olacaq və xarici mütəxəssislər də bu işə cəlb edilirlər. Bir sözlə, yeni xəbərləri diqqətinizə çatdırdıq. İndi isə sıra anonsunu etdiyimiz mövzulara dair müzakirədədir. Elə müzakirəni iqtisadçı Fərhad Pərvəzi ilə istəyərdik yaparaq. Fərhad bəy, buyurun. Hər vaxtınız xeyir olsun, Fərhad bəy. Xoş gördük sizi sizcəmizdə. Fərhad bəy, dünyada baş verən bu qlobal trendlərə, eyni zamanda Rus-Ukrayna savaşına diqqət yetirsə, eyni zamanda bir iqtisadi modellərin də savaşı gedir. Bilmək istəyərdik ki, hansı model hal-hazırda daha öndədir 21-ci əsrdə?
Modelləri izah etmək üçün biz fundamental məsələlərə baxmalıyıq. Ümumiyyətlə, iqtisadiyyatın artımı üçün nə lazımdır? O daha sonra modelə gəlib çıxa biləcək. Biz iqtisadçılar analiz aparanda biz daim olaraq end game dediyimiz son nəticədən başlayırıq. Məsəl üçün, biz Azərbaycan üçün end game-nə görürük. Yəni, Azərbaycan son çatmaq istədiyi nöqtə nədir? Biz onun nöqtəni təyin edəndən sonra artıq ona çatmaq üçün strategiya, taktika hazırlayırıq. Yəni, iqtisadi modellər bu cür qurulur. Mən düşünürəm ki, və əminəm ki, hamı bunu dəstəkləyər, Azərbaycan üçün end game inkişaf etməkdə olan ölkədən çıxıb, artıq inkişaf etmiş ölkə olmaqdır. Yəni, üçüncü dünya ölkəsindən birinci dünya ölkəsi olmaqdır. ABŞ, Almaniya, Fransa, İngiltərə, Singapur kimi ölkələrdən bərabər səviyyədə yaşayış həddinə çatmaqdır. Gəlirlik və rifah həddinə çatmaqdır. Buna çatmaq üçün iqtisadiyyatımız ən az 10 dəfə böyüməlidir. İqtisadiyyatın 10 dəfə böyüməsi üçün biz nə edə bilərik? Əsas fundamental sual burasındadır. Və iqtisadiyyatın böyüməsi üçün resurslar lazımdır. Bu resurslar nədərdir? İlk olaraq, əgər biz 18-ci, 19-cu əsrə kimi baxsaq, əsas resurs torpaq sahəsidir. Çünki dünyanın əksəriyyəti kənd təsərrüfatı ilə məşğuldur. Dünya öz-özlüyündə çox kasıbıdır və bizim əsas məqsədimiz heç olmasa qarnımızı doydurmaqdır. Yəni ki, ona görə dünyanın 95% əhalisi kənd təsərrüfatı ilə məşğuldur və kənd təsərrüfatı sırf torpağın üzərində idi. Orada parniklər yoxdur, yüksək texnologiyalar yoxdur və ona görə torpaq vacibdir. Ona görə o vaxtdakı müharibələr gedirdi, kimsə bir-birinin torpağını zəbt etmək istəyir. Bu fundamental olaraq vacib bir faktordur. Lakin 19-cu əsrin sonunda artıq biz sənaye inqilabını gördük, maşın qayırma sənayesinin inkişafını gördük və haradasa insanlar anladı ki, bir çox şeyləri robotlarla eləmək olar, ya da kombaynlar, robotlara elə gedib çıxmırıq. Yəni ki, maşın qayırma sənayesi inkişaf etməyə başladı. İnsanlar artıq kənd təsarrufatı ilə yox, maşın qayırma ilə məşğul olmağa başladı. Maşın qayırmanın da ən böyük problemi nədir? Böyük bir kapital tələb edir. 20-ci əsr məhz kapital əsri oldu. Yəni ki, sənə pul lazımdır ki, sən bunu hamısını avtomatlaşdırasan, konveyer üsulundan istifadə edəsən, bütün hər bir prosesləri adısı avtomatlaşdırasan, sənayeləşdirəsən daha doğrusu. Və insana da o vaxtda resurs kimi baxırdılar. Çünki insanın real vəziyyəti hansısa bir konveyerdə eyni işi görməkdir. Bir dənə rıçağı qaldırmaqdır ya da hansısa bir vinti, bolkanı, qaykanı bağlamaqdır. İnsan da resurs kimidir. Yəni ki, orada ali bir şey yoxdur. Onu HR dediyimiz, human resources, insan resursu. Biz də indənə kimi 21-ci əsrdə də bunu Azərbaycanda istifadə edirik. Yəni, o vaxtdan gəlir. İnsana resurs kimi baxmaq. Amma 99-cu ildə və dotcom boom artıq internet texnologiyaları, yeni müasir texnologiyalar yaranmağa başlayandan sonra və prinsipçi olaraq dünyanın bütün sənayeləşməsini biz bir yerə toplasaq, haradasa bir dənə Almaniya boyda bir yerə yerləşər. Yəni ki, bütün dünya üçün bütün zavodları bir yerə toplasaq, bir dənə Almaniya boyda bir ölkəyə bəlkə eləyər, o da eləməz. Və nə baş verdi? Artıq yeni texnologiyalar gəlir və artıq insanların o qədər işləməyinə ehtiyacı yoxdur. Onlar daha çox xidmət sektoruna keçirlər və informasiya texnologiyaları internet gəlir. Və bu zaman artıq insanlar kapital kimi baxmağa başlayırlar sanki. Çünki pulu mən insandan qazanıram, maşından yox. Və bu 21-ci əsrə keçiddir. 21-ci əsrdə indi əsas iqtisadiyyat driveri nədir? Yəni, sual bunda olunur və 21-ci əsrin 2 dənə iqtisadi driveri var. Birincisi insandır, ikincisi də ideyadır. İnsan deyəndə xoşbəxt insandır. Çünki hal-hazırda robotlar var, maşın qayırma var, torpağa ehtiyac yoxdur, hər bir şey avtomatlaşdırılıb. Yeganə pul qazandıran, yeganə iqtisadiyyatı artıran insan potensialıdır, insanın ideyasıdır. Yəni ki, Facebooklar, Snapchatlar, Elon Musklar, SpaceXlər və s. Bunlar hamısı ideya. Və sual olunur, ideyanı biz necə götürəyik? Və ən başlıca səbəb, yaxşı ideyanı xoşbəxt insanlar gətirir. Və bütün iqtisadi model xoşbəxt insan üzərində qurulmalıdır. 21-ci əsrin iqtisadiyyatından söhbət gedirsə. Birinci, insanlar ilk olaraq xoşbəxt olmalıdır. Və ikincisi, onlar xoşbəxt olanlar, onlar ideyanı ortaya gətirə bilirlər. Və burada ikinci fundamental məsələ var. Biz bu ideyanın reallaşdırılması üçün hansı institusional mühit yaratmalıyıq? Məsəl üçün, biz Popovu götürsək, Popov radionu ilk icad edən olub, amma Rusiyada olduğuna görə, institusional mühit olmadığına görə, Makroni götürüb onu İtaliyada icad edib, patentləşdirib və faktiki olaraq radionun banisi kimi o tanınır, Popov tanımır. Və Azərbaycan iqtisadi modelinə gələndə biz görürük ki, biz indi yeni ərazilərimiz var, biz onları bərpa edirik, orada aqroparklar salırıq, texnologiyalar parkları yaradır və s. Elə bil ki, sanki
o kadar çok dövlət proqramı var, ama onlar hamısı fokus o 20-ci əsrində qalan o sənayeləşmə, torpaq, əkin, biçin, agro vs. Və insan, xoşbəxt insan iqtisadiyyatına yönümlü hər fokus yoxdur. Ən azından yetərincə qədər yoxdur ki, biz 21-ci əsrə hazırlaşaq. Və ikinci vacib məsələ, tamam, insan fokusu olsa da bizim Azərbaycan 2030'da var, insan kapitalının inkişaf etdirilməsi proqramı var. O proqram çərçivəsində hələ ki, nə olunacaq, mən görməmişəm, bilmirəm. Lakin bu proqram olduğu yerdə onların ideyaslarının gerçəkləşməsi üçün vacib olan məqamlar da ortalığa çıxar. Bəlkə misə bu bir sual verim. Təsəvvürü 25 yaşlı bir start-up yerdə, Azərbaycanda start-up yaranım, 1 milyard dolları var, Azərbaycanlıdır. Siz təsəvvür ediniz ki, Azərbaycanda 25 yaşında, 30 yaşında 1 milyard dollar sahibi olan bir cavan uşaqdır. Twitter'da da istediğini yazabilir. Gəlin biz bazı şeylerini götürək, deyək ki, uzağa getməyək, siyasi məsələlərə getməyək. Deyək ki, xəstələndi, hansı xəstəxanaya gedəcəkdir 1 milyard dollar olan? Ya da uşağı gəldi dünyaya, çox varlı da bir insan, hansı məktəbə göndərəcəkdir uşağını? Deyək ki, Bakıdan 20 kilometr uzaqlıqda Azərbaycanın gözəl, ən bahalı bir güşələrində bir gədə bir villa tikdirmək istədi. Axırda heç kanalizasiya da çəkdirə bilməyəcək özünü, çünki Bakıdan 20 kilometr o tərəfə kanalizasiya belə yoxdur. Yəni ki, onun həmin bu start-up-lərin vacibliyi ondadır ki, biz onların yaşam keyfiyyətini təmin etməliyik ki, onlar burada yaşasınlar, qaçmasınlar Dubai'da, misal üçün. Fərhəd bəy, bəs 20-ci əsr iqtisadi modelində irəliləyiş əldə etmədən birbaşa 21-ci əsr iqtisadi modelinə keçmək olarmı? Çünki siz söylədiyiniz kimi, bugün biz kanalizasiya sistemlərinin problemlərindən danışırıq və bu kimi digər problemlər hələ də mövcuddur. Bütün bunları həll etmədən 21-ci əsrin iqtisadi modelinə keçsək, o zaman əlində 1 milyon dolları olan startupçı hansı layihələri icra eləyəcək? Necə bu tənzimlənəcək? Bu çox vacibdir. Mən, bilirsinizmi necədir? Biz bütün Azərbaycanın hər bir kvadrat metrində pomidor becərə bilərik. Yəni ki, yaxşı da pul qazana bilərik Rusiya ixracından. O vaxta kimi ki, onlar bir dənə bariyer qoymasınlar da bizə. Bir dənə sabahları yenidə nəsə bir siyasi dəyişiklik oldu. Deyəcəklik ki, yox, Azərbaycan pomidorun olmaz. Amma Azərbaycan bütün torpaq sayılan pomidor da əksək, o bir dənə Snapchat-ın kapitalizasiyasını verməyəcək. Bir dənə Snapchat bütün Azərbaycanın bütün kənd təsarrufatı məhsullarının ixracından 10 qatlarla çox gəlir gətirəcək ölkə. Yəni, fundamental məsələ orasındadır. Biz əgər inkişaf etmiş ölkə olmaq istəyiriksə, biz iqtisadiyyatımızı 10 qat artırmaq istəyiriksə və qısa müddət ərzində bunu etməksə, bu vacibdir. Və əs böyük üstünlük odur ki, biz balaca ölkəyik. Biz 50 milyonluq olsaydı, mən deyərdim ki, bizim birinci dünya ölkəsi olmağıma heç bir şansımız yoxdur. Bunu dünyada cəmi bir dənə Cənubi Koreya eləyibdir, başqa heç kim bacarmıyıbdır. Böyük ölkədən inkişaf etməkdə inkişaf etmiş ölkə olmaq üçün. Biz balacayıq, 10 milyonluq ərazimiz balacadır. Biz bu templərdən tez-tez gedə bilərik. Amma biz seçdiyimiz modellərin fokusu, demirəm, yalnız oldu fokus, amma hal-hazırda ən böyük investisiyalar məhz buna yatırdılır. Və biz insanlar, xoşbəxt insanlar və həmin xoşbəxt insanların ideyasının generasiyası üçün və burada rahat hiss etmələri üçün, burada təhlükəsiz özlərini hiss etmələri üçün o proqramlar fokus hələ ki, mən düşündüyüm qədər deyil, istədiyim qədər deyil, amma yenə bu mənim istəyimdir, bəlkə mənim istəyim o qədər də prinsipial məsələ deyil. Fərhəd bəy, qeyd edirsiniz ki, yeni iqtisadi modelə keçid üçün kifayət qədər resursumuz olmalıdır və iqtisadiyyatımız 10 dəfə böyüməlidir. Elə biz təxminən 10-15 il ərzində biz iqtisadiyyatımızın artım tempinə diqqət yetirsək, bəli, bir o qədər böyüməni, yüksəlişi hiss eləmiş, amma resurs ölkəsi olaraq neft sayəsində. Ona görə bilmək istəyərdik, bu çünki adətən enerji daşıyıcılarını ixrac edən ölkələr üçün də bir problemdir. Yeni iqtisadi model və neft, bunu necə görmək olur? Bizdə, yəni post-sovet ölkələrinin və resurslarla çox zəngin olan ölkələrin ən böyük problemi biz sıçrayışlarla inkişaf edirik. Məsələn, biz Rumıniyanı götürsə, Rumıniya ortalama 6-7% ilə böyükdür bu son ilində və artıq Fransanın 95% üdəyiminə gəlib çatıbdır. Sadəcə kiçik-kiçik, bizim isə tariximizə bas 30% artım olubdur, 15, 20, 30, sonra 0, sonra 2. Yəni ki, bu stabil deyil. Mən daim olaraq üdəyimin artmasının stabilliyini tərəfdarıyam. O da ən böyük problemimiz, dərdimiz hələ neft qiymətinin qalxıb düşməsi ilə. Mən düşünürəm ki, Azərbaycanın həm güclü tərəfimiz odur ki, bizim resursumuz var, həm də zəif tərəfimiz odur ki, resursumuz var. Yəni ki, neft baha olanda bütün digər hər bir şey ikinci plana keçir. Neft ucuz olanda yenə də digər bütün qeyri-neft sektoru qabaq plana gəlir. Biz yavaş-yavaş
bunu anladık o səhvimizi bu son 30 ildə. İndi baxmayaraq ki, neft yenə də 100 dolların üstündədir ya da biraz altındadır. Biz yenə də görürük ki, qeyri-neft sektoruna yetərincə diqqət ayrılır. Əsas odur ki, diqqət yayılmasın. Yəni ki, biz yenə də yüksək enerji resursları, yüksək enerji resursu qiymətləri erasına giririk. Haradasa müvəqqəti olaraq orada olacaq. Bütün bu hadisələr tarazlaşana kimi və biz bundan səmərəli istifadə edə bilərik. Məsəl üçün, biz xaricdə oxuduruq gənclərimizi, amma onlar sonra qayıdırlar və kimlərə işləyirlər, necə işləyirlər. Bütün bu məsələlər həll olunmalıdır, mən düşünürəm. Yəni, biz insan potensialına fokuslamalıyıq. Biz uşaqları baxçadan ingilis dilini öyrətməliyik. Biz onları baxçadan kompüter hədiyə etməliyik ki, götür kodingi öyrəngin, götür bunu eləgin. Və bunlar hamısı sadə bir şeylərdir. Yəni ki, çünki həmin bu 1 milyard dollarla qazanacaq startup-ə trilyonluq dollar yaradacaq azərbaycanlı bir şey ki, kadrlar lazımdır ki, onu hardan götürəcəkdir. Yəni ki, bu kadrları da hazırlamaq lazımdır. Yəni ki, bu fundamental məsələlər həll olunmalıdır və əsas məsələ odur ki, həmin, əgər biz 21-ci əsrin iqtisadiyyatından danışırıq, hansısa ki, innovasiya əsaslı, ideya əsaslı iqtisadiyyatdır, biz həmin bu ideya sahiblərinə zəmanət verməliyik ki, onlar burada rahat və təhlükəsiz yaşaya bilərlər. Onlar tweetində nə istəyirlər yaza bilərlər və onlara heç nə olmayacaq. Necə ki, Elon Musk nəsə yaza bilir və ona heç nə olmur. Rus iqtisadçılar arasında belə bir maraqlı bir zarafat var. Deyilə, Elon Musk Rusiyada doğulsaydı, nə olardı? Və özləri də cavab verirlər ki, PayPal-a görə artıq içəridə oturmuşdu. Yəni ki, bu tipli problemlər post-sovet ölkələrində təsirən bu güvənsizlik, etibarsızlıq var. Yəni ki, və biz bunu Azərbaycan olaraq qarşılanı bilər. İndi böyük bir miqrasiya başlayıbdır Ukraynadan, Rusiyadan. Biz onları cəlb eləsək, onlara o zəmanətləri, həqiqi zəmanətləri çatdıra bilsək, düşünürəm ki, biz bundan çox yaxşı bəhrələnə bilərik. Fərhəd bəy, söylədiyiniz kimi insanların özünü rahat hiss etdiyi bir cəmiyyət formalaşdırmaq lazımdır. Azad media, azad cəmiyyət və bütün bunların fonunda azad gənclik. Və bununla da biz müəyyən mənada inkişaf etməkdə olan ölkədən inkişaf etmiş ölkəyə keçid həyata keçirə bilərik. Digər tərəfdən isə neftimizə güvənməyi biraz arxa plana qoymalıyıq və söylədiyiniz kimi qeyri-neft sektoruna yönəlməliyik. Amma bugün qeyri-neft sektorunda inkişaf var, amma yenə də rəqəmlərə baxdıqda həm məhsulların çeşidi çox qıtdı, yəni çox məhdudlaşdırılıb, digər tərəfdən isə inkişaf istədiyimiz qədər deyil. Yəni, bu inkişafla söylədiyiniz hədəflərə çata bilərik? Əlbəttə ki, biz neft gəlirlərini Norveç kimi də istifadə edə bilərik. Yəni, Norveç neft gəlirlərini insan inkişafına, insanlar, ən dünyanın xoşbəxt insanları Prinsip Skandinaviya ölkələridir. Yəni ki, və baxmayaraq ki, bəlkə siz İsveç barədə o qədər super, orada kosmik sənayesi yoxdur, nəsə, amma iki yana hamımız istifadə edirik. İsveç dizaynını biz daim olaraq dəstəkləyirik, Volvo dəstəkləyirik. Yəni ki, ola bilsin ki, onlar belə super-puper American dream fason bir şey yoxdur, Facebook, Zuckerberglər, Musklar, amma xoşbəxt insanlar çox gözəl və innovativ məhsullar gətirə bilir. Yəni ki, o model baxımından mən düşünürəm ki, model eynidir də əslində də inkişaf insanların üzərində qurulan modellər həmişə uğurlu olur. Xoşbəxt insanın üzərində qurulan modellər uğurlu, qanun qüvvəsi üzərində qurulan modellər olur. Fərhəd bəy, fikirlərinizi ümumiləşdirsək, elə Beynəlxalq Valyuta Fondunun rəhbərliyində Azərbaycanla bağlı bir hesabatı oldu bu yaxınlarda və hesabatda qeyd olunur ki, Azərbaycan qarşısında duran orta perspektivdə hədəf iqtisadi inkişaf modelini yaratmaqdır. Siz bu modeli nə vaxt və necə görürsünüz? Bir də hansı ölkələrin modeli bizim üçün daha münasibdir? Mən düşünürəm ki, biz biraz, dediyim ki, komünist cəmiyyətdən çıxdıq və daim olaraq sosial yönümlü. Biz haradasa düşünürük ki, Avropa modeli, iqtisadi modeli bizə daha rahatdır. Amma mən həmişə deyirəm, siz indiki Avropa modelini götürməyin. Siz Avropa ona necə çatıbsa, o model üzərində öyrənin. Sonra biz gələrik, rifahımız olar, pulumuz çox olar. Ondan sonra artıq yüksək vergilər, yüksək sosial ayrımalar. Ondan sonra biz gəlib biraz piroqu böyüdək, sonra onu böləyik. Siz balaca piroqu böyük bir çox hissəyə bölməyə çalışırsınız. Çünki biz prinsipcə sosial yönümlü dövlətdir. Bizim konstitusiyamızda bu yazılıbdır. Amma sosial yönümlü dövlət olmaq, ilk öncə varlı dövlət olmalısın. Heç bir kasıb ölkə sosial yönümlü ola bilməz. Və kapitalizm öz-özlüyündə ən uğurlu modeldir. Böyümək üçün uğurlu modeldir. Maksimum dövlətin rolu azalmalı, özəl sahibkarların yolu
iştirakı iqtisadiyyatda çox almalı, dövlət o resursları almamalıdır onlardan, özəl sektor inkişaf etməlidir, ona sən garantiyalar verməlisən, sən onu ədalət verməlisən, sən onun təhlükəsini təmin etməlisən, özün dövlət kimi geri çəkilsin. Piroq böyür, biz artıq inkişaf etmiş, düz bərabərsizlik olacaq və s. olacaqdır, amma bu piroq böyüyəndən sonra artıq biz sosial demokratiya qayıda bilər o məsələ. Yəni, Almanya birdən-birə sosial demokratik ölkə olmayıbdır, nə də İngiltər olmayıbdır. Onlar hamısı sırf kapitalistdir, pul yığıblar, qazanıblar, ondan sonra paylaşmağa başlayıblar. Biz əgər pul olmamış, onu paylaşmağa çalışırıq, yüksək vergilər və s. yaranmış. Məsələn, Dubai niyə görə rahat, yəni ki, gəlir vergisi yoxdur, niyə görə bizdə gəlir vergisi var da, misal üçün, biz nə rəqabətlə Dubai-ya qarşı çıxa bilərik də bu perspektivdən. Yolları rahatlı istəyirsən, istənilən universitetin orada nümayəndəliyi var, xəstəxanalar da çox gözəldir, varlı insanlar üçün super şəraiti yaradırlar və s. Mən o baxımdan düşünürəm ki, biz əvvəlcə piroqu böyütməliyik, yəni ki, maksimum vergilər azalmalı. Mən düşünürəm ki, ümumiyyətlə, bütün vergilər ləğv olunmalıdır bu ölkədə. Neft hesabına dövlət öz təhlükəsizliyi təmin etməlidir. 10-15 ildən sonra biz super ol böyüyəndən sonra artıq sosial müdafiə və sosial paylaşma, bərabərlik məsələlərinə qayıtmaq olar. Təşəkkürümüzü bildirik Fərhad bəy sizə, minnətdarıq yeni ideyalarla verişimizə qatıldı Fərhad bəy və söylədiyi kimi indiki mərhələdə elə bir iqtisadi model yaradılmalıdır ki, orada insanlar özlərini xoşbəxt hiss etməlidirlər. Xoşbəxt insanlar üzərində qurulan iqtisadiyyat hər zaman uğurlu olur deyə iqtisadçımız hesab edir. Bəli, doğru məsələlərə toxundu. Hər bir ölkənin yeni iqtisadi modeli onun resurslarından asılıdır. Azərbaycanın da resursları var, amma Azərbaycan ölkəmiz daha çox neft qiymətlərinə söykənmişik. Elə yer gəlmişən təxminən bir həftə bundan əvvəl 8 dollar hər barel üzrə bahalaşan neftin qiymətində elə ötən hər azda 6.5 dollar civarında bir ucuzlaşma oldu. Bütün bunların səbəblərini istəyərdik öyrənək. Biraz sonra maliyyə bazarları üzrə ekspertlə danışacağıq. Və Seymur İbadov indi bizimlə bağlantıdadır. İstəyərdik səbəbini ondan öyrənək. Seymur bəy, salam. Hər vaxtınız xeyir olsun. Seymur bəy, salamlayırıq sizi. Sabahınız xeyir olsun. Seymur bəy, neftin qiymətində 6%-lik bir azalma müşahidə olunur və bugünlərdə dalğalanmalar qeydə alınır. Biz neftin qiymətinin nisbətən artdığını müşahidə etmişdik. İndi isə yenidən 6%-lik Azərbaycan neftində ucuzlaşma qeydə alınıb. Əslində nə baş verir? Salam, bilirsiniz ki, bu neft ümumiyyətlə neftin və qazın qiymətində volatillik bu müharibə ilə bağlı olaraq, yəni Rusiyanın Ukraynaya başladığı müharibə ilə bağlı olaraq bu il böyük volatillik müşahidə edilir və son günlər ərzində isə ən əsas müzakirə olunan məsələlərdən biri də Avropa İttifaqının Rusiya qarşı neftlə bağlı müəyyən bir sanksiyaların tətbiq olunacağı məsələsidir. Artıq bu məsələ gündəmə gəldikdən sonra biz faktiki olaraq neftin qiymətində müəyyən bir artımları müşahidə edə bildik. Yəni, neftin qiymətində kifayət qədər bir artımlar müşahidə edə bildik. Amma eyni hal-hazırda isə görsənən ondan ibarətdir ki, Avropa İttifaqının ölkələri arasında da həmin bu məsələ ilə bağlı müəyyən fikir ayrılıqları mövcuddur. Yəni, xüsusilə bəzi ölkələr mövcuddur ki, həmin ölkələr qısa bir zamanda ümumiyyətlə Rusiya neftindən imtina etməyin qeyri-mümkünlüyü üzərində dayanırlar və bu ölkələr içərisində xüsusi olaraq biz burada Macarıstanı və Balqaristanı misal göstərə bilərik. Amma ən əsas məsələ hal-hazırda Macarıstanın qeyd olunan təkliflərə qarşı razılaşmamasıdır ki, belə ki, paketin qəbul olunması üçün bütün dövlətlərin ona razılıq verməsi əsas şərtlərdən biridir. Və son açıqlanan məlumatlar fonunda ki, hazırda Macarıstanın baş naziri ilə bu barədə danışıqlar aparılır və eyni zamanda komissarın qeyd etdiyi məlumatı əsasən bu sahədə Macarıstanla müəyyən bir danışıqlar əldə olunub. Amma məlumatlar, bu fonda olan məlumatlar belə bir təəssürat formalaşdırır ki, bazarlarda hal-hazırda ola bilsin ki, Rusiyadan neftin alınmasına dair sanksiyalar paketində müəyyən bir yumşalmalar müşahidə olunsun və bu səbəbdən də biz hal-hazırda bazarlarda neftin qiymətində müəyyən düşüşləri müşahidə etmiş oluruz. Amma ümumi olaraq qeyd edim ki,
Bütün bunlara baxmayaraq neftin qiyməti yenə də hal-hazırda 100 dollar yəni üzərində bazarlarda ticarət olunmaqdadır. Seymur Bey bir məsələ öyrənmək istəyirdi. İnvestorların diqqəti eyni zamanda qonşu ölkə Türkiyə yönəlib və ötən həftə 70%-in üzərində bir inflyasiya qeyd alındı. Bu həftədə Türkiyə iqtisadiyyatı üçün vacib xəbərlər olacaq. Elə təxminən bir neçə dəqiqədən sonra işsizliklə bağlı göstəricilər açıqlanacaq. 5-ci günü səhv eləmirəmsə sənaye ilə bağlı yeni göstəricilər açıqlanacaq. Bütün bunların fonunda Türkiyə iqtisadiyyatı, inflyasiya göstəricilər və lirə gözləntiləriniz nədir? Bilirsiniz, bu əslində, bu inflyasiya məsələsi, əvvəl də qeyd etmişdim, bir çox ölkələr üçün əsas problem olaraq qalıb. Düzdür, Türkiyədə bu kifayət qədər yüksək bir inflyasiyadır. Yəni, demək olar ki, son neçə il ərzində görülməmiş ən yüksək inflyasiyalardan biridir. Və biz onun, yəni demək olar ki, açıqlanmış məlumatda inflyasiyanın 70%-ə qədər qalxdığını göstərir. Və bütün bunlar fonunda biz eyni zamanda Türkiyədə müəyyən bir pozitiv göstəricilərin də şahidi oluruq. Yəni müəyyən daxili məhsulun artması ilə bağlı, iqtisadi artımla bağlı da müəyyən bir pozitiv məlumatların alındığını qeyd etmiş oluruq. Lirə ilə bağlı gəldikdə isə mən hesab edirəm ki, ümumiyyətlə bu tip ölkələr, xüsusilə Türkiyə və inkişaf etməkdə olan ölkələr iqtisadiyyatı üçün bu cür məsələlər biraz belə deyərdim ki, əslində normal qəbul etmək lazımdır. Çünki bu tip ölkələr üçün bu tip məlumatların olması xarakterik bir məsələdir. O ki, qaldı lirə məsələsinə və lirənin təsirinə. Təbii ki, xüsusilə də Amerika Birləşmiş Ştatlarında, yəni faizlərin artımına getməsi və bu tip ölkələrdən və inkişaf etməkdə olan ölkələrdən investorların müəyyən mənada çıxmasına səbəb olur ki, doların bahalaşması və digər amillər də öz təsirini inkişaf etməkdə olan ölkələrin valyutasına göstərir və eyni zamanda hətta bəzi inkişaf etmiş ölkələrin valyutasına da öz təsirini göstərir və biz bunun fonunda təbii ki, lirənin də nisbətən yəni uçlaşdığını müşahidə edirik. Amma və 15 lirə, yəni dollara qarşı 15 lirə, yəni 1 dollar ətrafında hal-hazırda yəni ticarət olunmaqdadır. Yəni, ümumilikdə düşünürəm ki, lirə ilə bağlı, yəni, biz ən pis halı, yəni, 17-18 lirənin 1 dollar civarında ticarət olunduğu anları müşahidə etmişdik və hesab edirəm ki, yəni, bu civarda da, yəni, 14-15 arası yəni, ticarət olunacağını hesab edirəm. Yəni, nisbətən ucuzlaşması mümkündür, amma bir o qədər çox ucuzlaşacağını gözləntim yoxdur. Təşəkkürümüzü bildirir, Seymur bəy, minnətdarıq sizə. Elə rəsim inflyasiyadan danışmışkən bununla bağlı əməkdaşlarımız da bir sujet hazırlayıblar. Dünya Bankının hesabatına görə ötən il qlobal inflyasiya 3,4% səviyyəsində müşahidə olunub. Bu da 8 ilin ən yüksək göstəricisidir. İnflyasiya Argentinada 55% həddini aşıb, az öncə də vurguladıq. Türkiyədə isə bu 70%-ə çatıb. Ölkəmizdə də qiymət artımı diqqət çəkir. Bu istiqamət hansı tədbirlərə ehtiyac var? Gəlin sujetimizi izləyək. Qlobal iqtisadiyyatın hazırda üzləşdiyi əsas çətinliklərdən biri inflyasiyadır. Dünya Bankının hesabatına görə ötən il inflyasiya 3,4% səviyyəsində müşahidə olunub. Bu isə 8 ilin ən yüksək göstəricisidir. Sonuncu dəfə inflyasiya 2012-ci ildə 3,7% səviyyəsinə çatıb. G20 ölkələri arasında 2022-ci ilin birinci rüb inflyasiya göstəricilərinə nəzər salsaq, vəziyyətin daha kritik olduğunu görərik. İnflyasiya Argentinada 55% həddini aşdığı halda, Türkiyədə 70, Rusiyada isə 17%-ə yaxınlaşır. Birləşmiş Ştatlarda bu göstərici 8, Niderlandda isə 10%-ə yüksəlir. Maraqlısı odur ki, inkişaf etmiş ölkələrin hər birində göstəricilər azalan deyil, artan tendensiya nümayiş etdirir. Dünyanın bu problemlə üzləşməsi həm də ölkələrin son bir neçə ildəki fəaliyyətlərinə bağlıdır. Avropa İttifaqı ölkələrinin uçot faiz dərəcələrini sıfıradək endirməsi, Birləşmiş Ştatlarda pandemiyanın mənfi təsirlərinin qarşısını almaq üçün qəbul edilən və 2019-cu ildən başlayaraq 3 trilyon 900 milyon və 1,9 trilyon dollarlıq dəstək paketləri inflyasiyaya şərait yaratdı. Lakin ekspertlərin fikrincə bu yeganə faktor deyil. Bu 3 paketin qəbul olması əsas bütün dünyaya inflyasiya yaradan amillərdən biridir. İkinci amil odur ki, bildiyimiz kimi bu problemlə əlaqədar qida məhsullarının qiyməti artdı və nəqliyyat logistik xidmətlərinin də qiyməti artdı. Müəyyən problemlər yarandı. Bu üç amil təsir etdi. Və bu günə Ukrayna Rusiya deməli problemi də bu problemi deməli
üzerinden getirdi, cəmləsək, görürük ki, bəli, burada bu problem de arttı, bununla da daha büyük fəsadlar yarattı. Azərbaycan da infiliyasiya riski ilə üzləşən ölkələrdəndir. Statistika Komitəsinin məlumatına görə ölkəmizdə infiliyasiya səviyyəsi ötən il 12% çatıb. Hazırda ölkədə anti-infiliyasiya tədbirləri hazırlanır və tətbiq edilir. Daxili istehsalı kredit, subsidiya və vergi güzəştləri hesabına intensivləşdirməyə yönələn strategiya qiymətlərin aşağı salınmasına xidmət edir. Bu iqtisadi baxımdan yanlışdır. Yəni iqtisadi dərsliklər dərslik səviyyəsində bunu istisna edir. Yəni biz daxili istehsalı gücləndirməklə bu qiymətləri sala bilməzsiniz. Çünki qiymətlər böyük əksəriyyət hesabıyla xaricdə formalaşır. Və xaricdə formalaşır, xaricdə bizə translasiya olunur. Ən çox populyar şeylərdən biri, misal üçün, buğdanın güya yerli istehsalını gücləndirməklə, əlbəttə, onun yerli istehsalını gücləndirməklə ərzaq təhlükəsizliyin xaricdən asılılığı və s. belə bu azaltma olar, ərzaq təhlükəsizliyin gücləndirmək olar. Amma bununla qiyməti salmaq bir qəpik də mümkün deyil. Yəni, indiki 60% təxminən təminat var, bunu 80%, 90% qaldırsaq, yenə də indi qiymət olacaqdır. Bunu 10% düşürsək, 5% düşürsək, yenə də daxili bazarda buğdanın qiyməti eyni olacaq. Mütəxəssislər hesab edir ki, Azərbaycanın inkişaf etməkdə olan ölkə olduğunu nəzərə alsaq, riskdən qaçmaq daha məqsədə uyğundur. Türkiyədə anti-infiliyasiya ilə bağlı görülən tədbirlərin eynisini etmək ölkə üçün faciəvi nəticə verə bilərdi. Biz nisbətən cavan ölkəyə, hətta Türkiyədən qat-qat cavan bir ölkəyə, bizə görünür ki, məhz bazar institutları hələ formalaşır. Bu baxımdan bizdə o riski Türkiyədə edəcəyimiz riski etsəydi, mənfi təsirlər göstərə bilərdi və biz əksinə xarici asılılıqdan arta bilərdi. Biz üçün idxal olunan məhsullar daha da arta bilərdi. O kreditlər, biz kreditlərin əsası real sektora deyil, məhz kommersiya kreditləridir. Bu isə onun o kreditlərin asılılığı artıra bilərdi. O da ki, bizim valyuta resurslarımız azalda bilər. Hazırda ölkəmiz inflyasiyanın təsirləri ilə mübarizə aparır. Artan qiymətlər isə əhalinin yaşayış səviyyəsinə ciddi təsir edir. Ekspertlərə görə bu problemdən sürətli şəkildə xilas olmağın ancaq bir yolu var. O da dolların qiymətinin aşağı salınmasıdır. Dövlət qiyməti salınması isə bunun çox sadə yolu və həqiqətən də arzu olunmaz yolu bu dolların qiymətini aşağı salmaqdır. Səhifən deyir ki, biz manatın məzənəsini sabit saxlamışıq. Bu yanlış fikirdir. Mərkəzi bank dolların məzənəsini sabit saxlayır. Manat bizdə stabil deyil. Bizdə stabil olan dolların qiymətidir. Dolların qiymətini 1.7-dən salın 1.5-ə, 1.2-ə. Baxın, bazarda bütün qiymətlər paralel olaraq necə düşür. Amma arzu olunan da mı? Yox. Çünki o iqtisadiyyatı uçuruma aparır. Məsələyə geniş prizmadan baxsaq, inkişaf etmiş ölkələrin təcrübəsinə müraciət edilməsi unikal variant hesab olunur. Bu təcrübə qiymətlərin liberal buraxılması ilə iqtisadiyyatın böyüməsini hədəfləyir. Bundan sonra isə həssas qrupları müəyyənləşdirib, onlara kömək etmək daha məqsəd uyğundur. Bəli, bu mövzu ilə bağlı müzakirələrimizi apardıq. Deməli, inflyasiya təzyiqləri ölkəmizə və digər ölkələrdə davam edəcək. Müharibə də davam etdikcə bu təzyiqlər biraz da artacaq. Elə Ukraynadan söz düşmüşkən istəyərdik Ukrayna ilə bağlı müzakirələrimizi aparaq. Bəli, Rusiya-Ukrayna müharibəsinin detallarına toxunacağıq. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının da bir açıqlaması var və Rusiya Silahlı Qüvvələrinin indiyə qədər Ukraynada itirdiyi canlı qüvvə və texnikanın sayını açıqlayıblar. Qeyd olunur ki, döyüşlər nəticəsində Rusiyanın 26 min hərbçisi zərərsizləşdirilib. Bundan başqa 1170 tank, 2808 zirehli döyüş maşını, 519 artilleriya sistemi də məhv edilib deyə açıqlamada vurğulanır. Ukraynanın Xarici İşlər Naziri Kulebadan da çox maraqlı bir açıqlama var. O qeyd edib ki, müharibənin ilk aylarında Rusiya qoşunlarını fevralın 24-nə kimi mövqeyinə sıxışdırmaq bizim üçün qələbə sayılardı. Amma indi isə biz hərbi cəbhədə çox güclüyük və Donbas uğrunda müharibəni udacağıq. Bu müharibənin sonrakı dinamikası üçün həll edici olacaq. Əlbəttə, bu savaşda bizim üçün qələbə qalan ərazilərimizin də işğaldan azad edilməsidir. Dmytro Kuleba belə deyib.
Bəli, biz az öncə Lend-Liz qanunu haqqında da danışdıq və Birləşmiş Ştatlar Ukraynaya silah tədarükünü davam etdirəcək, əlindən gələn dəstəyi nümayiş etdirəcək deyə bildirildi və detallı şəkildə müzakirə apardıq. Amma bununla yanaşı Rusiya-Ukrayna müharibəsi 76-cı günündə yenə də ağır döyüşlərlə davam eləyir və Xarkov istiqamətində vəziyyət yenə də gərgindir. Azovstal da hücuma məruz qalırdı ötən sutka ərzində və Odessaya da raket atıldı. Bütün bunlara dair məlumatları təqdim etdik. İndi isə istəyərdik elə Ukraynadan bağlantı yaradaq və son məlumatları da alaq ki, 24 saat ərzində nələr yaşanıb. Bəli, Anar Rəxiyevlə bağlantı eləyəcəyik. Ukrayna Enerji Səmərəliyi və Enerji Qənaət Fondunun rəhbəri. Anar bəy, salam. Hər vaxtınız xeyir olsun, Anar bəy. Anar bəy, salam, salam. Xoş gördük. Zəhmət olmasa, ümumi Ukraynadakı vəziyyət biraz əvvəl qeyd olunan şəhərlərlə, vilayətlərlə bağlı məlumatınız varsa, onu da bizə çatdırardınız və soydaşlarımızın durumu necədir? Bəli, vəziyyət Xarkov və Nikolayev və Mariupol tərəfdə çox gərgindir. Kiyevdə, Odessada və Çernigovda belə İrpin, Kiyevin ətrafında olan şəhərlərdə də vəziyyət biraz stabilləşib. Ucə həyat yenidən qayıdır bu şəhərlərə. Biraz ekonomik problemlər var, ancaq ümumiyyətcə ucə biznes açılır, işlər başlayır. Ancaq obrisi şəhərlərdə, imlə mən dediyim, bundan qabaq dediyim şəhərlərdə müharibə davam edir. Gündə yaralanan var, gündə ölənlər var. Orada vəziyyət çox pisdir. Nər bəy, bizi maraqlandıran suallardan biri də əlbəttə ki, soydaşlarımızın vəziyyətidir. Bilirik ki, siz orada müxtəlif humanitar yardımlar da təşkil edirsiniz. Hazırda orada yaşayan azərbaycanlıların son durumu necə dəyərləndirilə bilər və təxliyəsi ilə bağlı lazımi işlər görülübmü? Bəli, bütün kim nə qədər Azərbaycanlı, 250-yə yaxın ailə biz Azərbaycanlı Ukraynadan çıxartmışıq. Onları aparmışıq Cənubu Avropaya. Kim qalıb burada, hamısını qeydiyyətə almışıq və hamısına, hamıya yardım edirik. Böyük problemlər var burada, produkt pitaniyam deyilən bir ərzaq malları ilə. Biz oyunu təyin edirik, maksimal dərəcədə təyin edirik. Təşəkkürümüzü bildiririk sizə, Anar bəy, minnətdarıq, özünüzü qoruyun və Anar bəy də söylədi ki, orada yaşayan soydaşlarımızın vəziyyəti yaxşıdır. Ən azından onlarla bağlı lazımi tədbirlər görülüb. Bir məlumat var ölkəmizlə bağlı. İstəyərdik ki, bununla sizi məlumatlandıraq. Müəllimlərin iş yerinin dəyişməsi ilə bağlı vakansiya şərtləri açıqlanıb. Qeyd olunur ki, bugün, yəni may ayının 10-dan Təhsil Nazirliyi sisteminə daxil olan dövlət ümumi təhsil müəssisələrində işləyən müəllimlərin iş yerinin dəyişdirilməsi müsabiqəsinin vakansiya seçimi mərhələsi başlayır və vakansiya üzrə qeydiyyatdan keçmiş elektron ərizəsi təsdiq olunmuş şəhid ailələrinin üzvləri bugün saat 11-dən etibarən şəxsi səhifələrinə daxil olaraq müvafiq vakant yer seçimi edə bilərlər və ilkin vakansiya seçimi 14 may saat 11-ə kimi davam edəcək. Xarici İşlər Nazirinin müavini Xələfovun da bir açıqlaması var və qeyd edib ki, Brüssel görüşündən sonra belə bir qənaət var ki, Ermənistan tərəfi sülh sazişinə və delimitasiya prosesinə başlamağa razılıq verib və onun sözlərinə görə bu istiqamətdə səylər davam etdirilir. Prezident aparatı rəhbərindən də bir açıqlama var, işğaldan azad olmuş torpaqlarla bağlı və Sami Nuriyevin açıqlamasına əsasən artıq işğaldan azad olmuş əksər ərazilərdə yenidə qurma işləri, bərpa quruculuq işləri davam etdirilir və sürətlə. Və Prezident Administrasiyasının rəhbəri Sami Nuriyev, Ulu Öndər Heydərəliyev Milli Dövlət Quruculuq və Müasir İnkişaf Strategiyası adlı tədbirdə belə deyib. Xarici İşlər Nazirinin müavininin bir açıqlamasını da diqqətinizə çatdırmaq istəyərdim. Əlbəttə ki, davamlı şəkildə cəmiyyətə də Qazaxın 7 kəndi ilə bağlı suallar verilir və açıqlama verilib ki, Qazaxın 7 kəndi və Kərkinin qaytarılması delimitasiya prosesinin tələbinə uyğun aparılacaq. Belə dəyərli izləyicilərimiz, bu və digər məlumatlar haqqında əgər 24-ün xəbərlər buraxılışında daha ətraflı məlumat əldə etmək şansınız olacaq. Biz isə az sonra yenidən qarşınızda olacağıq. Bizi izləməyi unutmayın.